Hayır. Səs vermədə hal-hazırda səs verməni görən insanların sayı 48 mindir. İştirak edənlərin sayı isə 47 mindir. 47 min insan iştirak edir səs vermədə. Zaur Günay səhifəsini görürsünüz, Instagram səhifəmizə daxil olursunuz. Və ümumiyyətlə, mən indi bir canlı açacağım ki, görüm, insanlar Raifiyə istəyirlərmi ki, o məhz Süreyyanı çıxartsın? Nə düşünürsən Raifə? Hal-hazırda Instagramda da canlı yayımdayıq və görək insanlar nə söyləyəcəklər seçiminin doğru olduğunu. Raifə doğru mu edir Süreyyanı çıxartmaqda yoxsa yox? Bunu deyin bizə zəhmət olmasa. Canlı yayıma gələnlərdən xahiş eləyirəm. Raifə düzgün seçim mi edir? Süreyyanı çıxartmaqda düz edənlər hə desinlər, düz etməyənlər yox desinlər. 1080 nəfər var hal-hazırda canlımızda. Mən qalsın geçsini soruşmuram sizdən, lütfən. Düz mü eləyir? Bəli yazdılar, yox. Düz edir, düz etmir, hələ ki 2-2, düz edir, yox, düz etmir, çıxarsın, düz eləyir, düz edir, tamamilə düz, Raifə qalsın layiqdir, bəli, düz etmir, düz edir, Tahirə deyir, yox, doğru etmir, səhv edir, çıxarmasın, düz edir, İska Paşayev deyir. Xeyr, düz etmir. Hə, düz edir. O qədər çıxmalı adam var orada. Düz edir. Yox. Bəli, düz edir. Düz edir və çox, nəysə, Raifə düz edir. Qalsın. Yox, səhv eləyir. Düz eləyir. Bəli, düz eləyir. Düz eləyir. İkisi də geçsin. Qəşək cavabıydı məncə. Bəli, Raifə qalsın. Düzdür. Hə, düzdür. Süreyya çıxsın. Çox bilmişdi. Hüseyin evinə köçdümü? Mənim Hüseyinlə danışmışam. Hələ Hüseyin evinə köçməyibdi. Hüseyin evinə köçəsi də olsa, köçməsi də olsa bura gələcək və bunu buradan elan eləyəcəkdi. Köçsə də, köçməsə də. Düz edir, səhv edir. 5300 adam var hal-hazırda canlıda, görürsünüz və düz eləyənlər, səhv eləyənlər deyənlər çoxdur və Raifəni, mən sizə bir şey deyim, Raifənin bura çıxışı heç də Hüseyinə görə deyil, öz xarakterinə görədir, özünü sevən insanlar var, özünü çox istəyən insanlar var, mən buna əminliklə sizə deyirəm. Düzdür, Hüseyini də çox istəyən çox-çox insanlar var, amma Raifəni də istəyən insanlar az deyirlər. Bəli, özü də yorumlarımı oxuyub, Zahir müəllim. Yəni, özü də... Girdin, yazdın, səhv eləyir. Yox ya, elə yox. 48500 insan səs verməni görür. Məndən nələr gözləyirə doktor? Onlardan təxminən 47 mini səs verir. Olar, Zahir müəllim. Buyur. Özü də yorumlarıma girir gecələr, baxır, deyir ki, çoxu məni deyir, bir-ikisi Rəkşanəni deyir. Mən özümdən də dedim ki, Süreyya, yorumlara baxacam, əgər sən olsan, səni çıxardacam. Düzdür, düzdür, Lana. Aha. Amma mən Hüseyinə görə yox. Bir də Zahir müəllim, çox sağ olsun. Hər kisi də mənə 100 manat xanım attı kartıma. Axşam çıxacam işə, gül satmağa. Bəniyə satmağa gedirsən, atdılar da. Xeyr, xeyr, atdım da satmadan. Yox, yox, satmaq yaxşıdır. Yerlərim əlimdən çıxır, Zahir müəllim. Getməyəndə başqa gül satanlar girirlər, ucaq məni buraxmırlar. Aha, elə bir şeylər də var. Bəs nə, buraxmırlar, ora girməsəm, iki gündür getmirəm, ucaq bu üçün quruqundakı kluba başqası girir, məni qoymurlar. Bir də Süreyyanın bir istəyi də var. Raifə, toylara gedib müğənnilik deyilirsən də arada? Yox, toylara getmirəm, Zahir müəllim. Yox, məsələn, arada da... Getmişəm, pulumu kəsiblər, ondan sonra, nə bilim, başqa şeylər olubdur, ona görə gedib. Nömrəm paylayıblar, artıq hərəkətlər eləyiblər. Mən sənə bir şey deyim, çox qəribə bir xarakter. Mən yenə deyirəm, mən neutralam, mən hər biriniz haqqında sərt də danışıram, mülayim də danışıram, amma şəxsiyyətinizə toxunmadan və kimsə burada söyləyə bilməz ki, aparıcı olaraq mən kimisə burada şəxsiyyətinə toxunam və ya alçaldam, əsla, bu mümkün deyil. Bir dost kimi, bir qardaş kimi, bir yaxın kimi sərt olaraq fikrimi səsləndirə bilərəm. Amma burada səndən də ağır
həyat tərzi keçirən insanlar var. Amma səndə qəribə belə bir... Bir ağlamaq duyğusu demeyeyim, ama her zaman özünü belə miskin kimi göstermek bir şeyi var, karakteri var. Niye? Yok, o yorğunluqdur. O elə deyil, yorğunluqdur. Məsələn, her şeye rağmen adam dik dayana bilər. Məsələn, burada o kadar itirilmiş, məsələn, Elçin nelerini itirdi? Balalarını, xanımını, evini, eşiğini, illərlə əlinin qabarıyla kazandıklarını, gəlib neçə yaşında uşaqlarını, Allah heç kimə göstərməsin bu faciəni. Başın sağ olsun Elçin. Və bugün dik ayakta dayanıb görürsünüz. Məsələn, o ilkin vaxtlarda gələndə ağrısı, acısı, indi də ağrısı böyüdü. O ölənə qədər o ağrı onun qəlbindədir. Ölənə qədər o ağrı ondan getməyəcək. Amma mən Elçinin daimi belə ağlayan simasını görməmişəm burada. Özünü ağır... Ortam da ona çok kömür. Yok, öyle kişi karakterlerde var ki, onlar emir boyu ağlıyor. Yani, o da var. Yani ki gəlin onu bak, öyle ağlayan karakterler var. Zahar Bey, bizim evlatlarımızın bəziləri atıya ani olan məhəbbəti göstərə bilmir. Bugün Hüseyin'in Amerika Birleşmiş Ştatlarına, Florida, New York ştatına ve DC Washington'a qəbul prosesleri başlayır. Ve eyni zamanda da polis bir adam o kadar ürəksiz əl çalır orada. Ayşad, eyni zamanda da Polşaya. Ya Amerika Birleşmiş Ştatlarından bize təsdiqi gelirse Amerika'ya yola düşecek ya da Polşaya. Her iki təhsilini her ikisini de demişim öz boynuma götürmüşüm inşallah. Ayşad da. Yo Ayşad hara bir diyan. yox. Birinci Hüseyin'i ama münasibətiniz ciddi olarsa ve Hüseyin sahip çıxarsa sənə bir kişi kimi bu zaman ben de senin arkanda dayanacağım mütləq şəkildə. O zaman Hüseyin birinci gün bir dəvət eləyək bu şartları burada canlı çok, canlı da ona təqdim eləyək. Çox sevinirəm, çox gözün gəlsin. Aydın olsun Hüseyin, işləmlər getməkdədir. İndi Ayşad asan xidmətdədir. Mənə xəbər verdilər əməkdaşlar ki, müəyyən bir sənədləri var, onları təqdim eləyir. Zahar müəllim, mən siz dediyiniz simanı bilsən hardan almışam. Yəni, qıraqdan gələn udarları mən baxmıram. Heç avaq yıxılmıram. Amma öz doğmalarımdan aldığım udarlar məni yıxıb. Qıraq yox. Elə elə olur Raifə. Qıraq məni heç avaq yıxmayıb Zahar müəllim. Mən gül satdığım yerdə, mən o girdiyim yerdə qadın mənə belə eləyib. Mən ondan gedib ağlamışam, durmuşam amma yenə həmən yerdə satmışam gül. Amma bir insanın qohumları olur, o qohumlar ki toy eləyirlər, səni qırağa atırlar. O səni pis qələmə verirlər. O məni çox yıxır. Yəni o ən böyük biri ağrıdır. Neçə dəfə qovuldun o toylardan? Çox, heç birinə getməmişəm. Bir ikisini anam ağlayıb, anama görə məcbur çağırıblar. O da getmişəm, işləmişəm ki 50 manat yazdırmışam ki, mən gündə 50 dəfə Allaha dua eləyirəm ki, heç bir qohum məni toyuna çağırmasın. Allahın dostu. Yox, mən istəmişəm. O tərəfdən sən şanslısan. Vallahi yo, mən istəmişəm. Allaha dua eləyirəm ki, yarabbim çağırmasınlar. Niyə çağırmasınlar? Çünki bilirsiniz niyə. Mən demişəm ki, bax, ölən dolanda, toy deyiləyəndə altı bazara salın, xahiş edirəm. Elə eləyin ki, vaxtım olsun gəlmək, həftə içi gələ bilmirəm. O baxımdan yani... Getmək, gəlmək. Yox, qohum əqraba yaxşı bir şeydir. Mən tam səmimi deyəcəm. Mən nədənsə kimsə qohumlarından belə danışanda doğrudan da mənə o sahədə empati qura bilmirəm. Niyə? Çünki o qədər doğma əhatələnmişik. Biz, məsələn, mənim yadımdadır ki, biz ağlayanda əmilərim belə gözümüzün yaşını götürüb belə ağızlarına qoyurdu. Mənim yadımdadır ki, biz dayılarımın qucağında, xalalarımın qucağında böyümüşük. Yəni bibilərimizin, onların çevrəsində. Yəni həqiqətən də yəni o qədər böyük bir sevgi ilə əhatələnmişik ki də, yəni mən o sahədə empati qura bilmirəm ki, adamın dayısı, əmisi və ya qohumları necə pis ola bilər də, necə onu vura bilər, necə deyə dışlaya bilərlər, necə onu çıxarda bilərlər, necə deyə bilərlər ki, üstün başın nə gündədir, sən nə vəziyyətdəsən, sənin görkəmin nə gündədir, sən bizim toyumuzda iştirak etməyəcəksən deyə. Əksinə mən bunları görməmişəm. Bəlkə Raifə səhv anlayıb. Onlar düşünüblər ki, Raifə əli boş gəlməzdir. Yox, mənim xalam qızlarım da var. Əvim qızlarım da var. Nə var gül satır, nə var satır. 52.100 insan səs vermədədir. Zahar, elə var, elə. Qohumlar o qədərdir ki, o pulun olmayanda, elə mənim öz başıma gəlib ki, pulum olmayanda məni dışlayırdılar, saymırdılar. İndi nə var, bir tikə çörək qazanırsan, mənim qohumumdur. Tam sən mi deyəcəm? Heç bir dəfə qatma açan olmadı ki, bu çox anası rəhmətə gedib, bu qız nəyə gedib? Bugünkü qohumdan yarayanlardanım. Bak, iki nəfər belə dedi. Bugünkü gündə nəsin ağrı çəyəyəm. Bak, iki nəfər belə dedi. Ama bizim qohumlarımız tam əksinə. Heç nəyimiz olmayanda yanımızda olublar, indi hamısı çəkilib öz evindədirlər. Hər şeyimiz olduğu halda, hər kəs öz evindədir.
Ama biz sıfıra geldiğimiz anda babam, nenem, onlar öz evlerini, kollarını bize açıblar. Ve şərait yaradıblar. Yani kentdə tərtərə biz Qaraqoyunlu kəndinə gəlmişik. Mən o onların bize olan zähmətini, əziyyətini heç bir zaman dana bilmərəm. Yani sıfırda olanda onlar bizi qəbul ediblər. Artık biz özümüzü... Qohum əmi olardı. Hə, biz ayağa qalxandan sonra çəkiliblər ki, vəssalam. Ayağa durdunuz, indi sizə yaxşı yol. Zahir bəy, o da sizin sözünüzdə bir məntiq var. Bax, bugün Zahir Baxşəliyev var, bizim məsələ proqramı var. Bütün ekspertlə sizin ətrafınızda birləşib, artık biz ailə münasibətlərinə qədəm qoyuruq. Birimizin xeyri şəhərinə gedib gəlirik. Bugün Zahir Baxşəliyev bir nöqtədir, bir mayaqdır bizim bax bu proqramda. Nəsildə də bir axsaqqal olanda o nəsli idarə olunur. O dünyasını dəyişən sonra hamı ot çəkib otur evində. Münasibətlər kəsilir. Yaxud da ki, axsaqqallıq eləyə biləndə və ya bilməyəndə o problemlər yaranır. Çünki dədə-babadan görmüşük ki, böyüyün sözü keçərli olar. O kəlmə, məsələn, mənim yadımdadır ki, mən çox üzr istəyirəm, bəlkə bugün çox aşağıya çıxdım, amma mənim yadımdadır ki, babam evə gələndə, bəzən elə olurdu ki, indi babam biraz belə də, biraz şuluq kişi olubdu. Nənəm ona görə çox qısqanırdı, çox bəzən görürsən. Amma sizi inandırım, yox, o mənada ki, yəni, o evə gələndə deyirdi ki, özdə Çingiz adı ilə müraciət edir, Çingiz gəldi, tez yeməyi hazırlayın, qızlar süfrəni açın, o kişi gəldi evə, nə yiyəcək, nə içəcək və hamımız nənəmin yaratdığı auraya görə babama büt kimi baxırdıq belə ki, müqəddəs bir insan gəldi içəri. Dayılarıma, məsələn, mənim nənəm and içəndə böyük dayımın canından içirdi, hər zaman gündüz dayımın canından içirdi, Allah cəmi ölənə rəhmət eləsin. Biz artıq elə bilirdik ki, Məkkə Mədiniyə and içilir, gündüzün canından içildisə, bitdi artıq. Bundan sonra yalan yoxdur burada deməli, onun canından içilibsə yalan yoxdur. Yəni, o böyük kiçik yerini böyük adam aşılayır. Böyük adamın beyninə soxur və sən onu artıq genetik kodlaşdırırsan, qulağında sırğa eləyirsən, bir atalar sözü var və sən onu övladına ötürürsən. Və sən onu övladın da övladını ötürür. Bir kişini, bir kişini, bir xanım kimi onu qurcalara qaldıra bilər. Xanım, əgər Zahir Baxşəliyev əhməri və gəlir. Əgər sizlə mən eyni düşüncədə isə qohum barəsində, mən də babam eyni ilə sizinki kimi, onun saatla yeməyi var idi. Kəsəri var idi sözünün. Qorxu yox idi. Kəsər var idi, kişi zəhmi var idi. Kişi zəhmi də nə zaman yaranır? Kişi sözünün ağası olanda, yumruğu yerə vurmaqla kişilik olmur. Qışqırmaqla kişilik olmur. Güc göstərmək kişilik əlaməti deyil, kişinin sözü əməli ilə üst-üstə düşürsə, qadın o qışqırmasa da onun qarşısında təzim eləyəcək. Qəbul edirəm. Yəni, mən kişi olaraq funksiyamı evdə yerinə yetirməyim və hamının üstünə qışqırım, bu artıq kişilik deyil. Qadın qorxmaz. Qadın bir dəfə çəkinər, ehtiyat edir, üçüncü dəfə yola verər, dördüncü dəfə öz bildiyini eləyəcək. Bəli. O saygı hörmət deyil artıq, o qorxu deyil artıq. Qorxu olmamalıdır. Kişi sözünü yerinə yetirirsə, icra eləyirsə, atalıq eləyirsə, ərlik eləyirsə, ailə başçılığını düzgün... Bu bir siz milyonlar evə qazanıb gətirmək deyil. Bu sözünün kəsəri olmaq, əməli ilə sözünün sevgidə də bu olmalıdır. İstəkdə olmalıdır, balasına qayğıda, xanımına diqqətdə. Diqqət o demək deyil, bayaq dediyim kimi, diqqət o demək deyil, sən qazan gətir tök qabaqlarına, yeyin içində nə istəyirsiniz, sonra da burnundan gətir tök yerə. Bu deyil, o kişinin də sözünün kəsəri olmaz. Zahir bəy, mən bir şey əlavə eləməzdirəm. Bax, bu günləri Azərbaycanda hər bir xanım öz kişisinin başını ucalara qaldıra bilər və sıfıra yendirə bilər. Bu günləri siz və biz evə girəndə ailəmiz bizi qarşılayın, atanız gəlir, durun atanızı qarşılayın ifadəsini söyləmənlə uşaqları bizə qarşı bir məhəbbətdə böyüdür. Çünki dayı da elədir, əmi də elədir. Evə hər hansı bir qonaq gələndə deyir ki, əmin gəlib, dur. Qadın, qadın yaradır. Qadın. Qadın yaradır nə zaman? Kişi də kişi olanda qadın yaradır. Kişi o hörməti evdə qoymursa, qadın da fikirləşir ki, mənə hörmət qoymayan adama dili gəlmir deməyə, əli gəlmir deməyə, zəhmətinə heyfi gəlir ki, kimə görə əziyyət çəkirəm, buna görə. Həm də olsun, yox, indi söhbət sizdən bizdən yox, söhbət ümumi gedir və mən, yox, biz nümunə də deyilik ki, yəni hər kəsin öz nümunəsi var. Hər kəsin öz şəxsi idolu var, öz nümunəsi var, öz ideal model, düşündüyü bir model var, ailə modeli var. Biz heç vaxt ideal ola bilmərik və heç kimə də nümunə ola bilmərik. Biz sadəcə olaraq doğru nədir, dürüst nədir onu söyləməyə çalışırıq ki, nə olsun. Zahir bəy, hər bir kişinin evlilik müddəti var da. Adam var ki, məsələn, mənə özümə münasibətə mənim bir 24 il evlilik münasibətim var. Mən aləmi qoruyub saxlaya bilirəmsə və sizin bu günlərdə, səhv eləməsə, bir 12 il evliliyiniz var. Bu günləri siz üzrə olan bir insan və ailənizi qoruyub saxlayırsınızsə, evlatlarınız bu günlər sizin ətrafındasa, ailəniz sizin başınıza and içirsə, demək bu nümunədir də Zahir bəy.